Baxmayaraq ki, payızın son günləridir. Şükür Allaha, havalar xeyli xoşdur və yaz günlərini hiss edirik. Axşamlar hava biraz soyusa da özünüzü allatdırmayın havanın bu gününə, isti gününə. Çünki xeyli insanlar deyir, doktor, səhər gördüm gündür və pencəklə çıxdım, axşam gec qayıtdım, soyuq oldu, gecələr hava soyuyur axı və soyuq oldu və ondan sonra hiss eləyirəm ki, kürəyim ağrıyır, çiynim ağrıyır, oynaqlarımda ağrı var, yəni allanmaq olmaz və bu baxımdan da dediyim kimi mütləq mənada havanın xoş olmasına aldanmayın. Xüsusilə də xroniki xəstəliklər bu dövrdə kəskinləşir. Xüsusilə revmatizm olanlar, bronxial asması olanlar, adi əzələ miyazit, əzələ iltihabı, yəni qulunc olanlar, loru dilinə desək, oynaq xəstəlikləri, revmatoid polartrit, sonra miqren, baş ağrısı, soyuq dəyən kimi, külək vuran kimi, saçını yaxşı qurutmasa, külək dəyən kimi görürsən ki, ağrılar, baş ağrıları tutur. Yəni, iqlimin dəyişilməsi sizi, dediyim kimi, aldatmasın. Bu baxımdan da ehtiyatlı çıxın, səhər nazik keçsəniz də mütləq plaşınızı qoltuğunuza vurun ki, onu vaxtında axşam səhərin olanda, gec qaydanda geyinə biləsiniz.